بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Birincisi, əziz və dəyərli qardaşlarım, ilk öncə özümə, sonra sizin hər birinizə ucu böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsib edir. Və həqiqətən də ucu böyük olan Allah Subhanə və Teala mübarək kitabında buyurur ki, sizin hörmətiniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır. Rəbbimizdən qorxmaq, Allah-u Teala'nın üzərimizdə olan əmirlərini yerinə yetirməyi və nəyi ki bizlərə qadağa edibsə və nədən ki çəkilməyə əmr edibsə o şeylərdən uzaq durmaqla bu sifəti qazanmaq olar. Və əlhamdülillə ki, qardaşlarım, deməli, qısa da olsa bu günləri qısa bir nəsiyyət olacaq və inşallah ondan sonra istəyirəm sual-cavab olsun. Yəni, kimin nəsə sualı varsa, yəni, indidən istəyirsə kağıza qeyd eləsin, sonra ötürə bilər o suallar inşallah, bacardığımızdan çalışaraq cavab verir. Deməli, dəyərli qardaşlarım, Allah Subhanahu wa Taala Adəm övladlarını xəlq etməklə, onları Allah Subhanahu Taala'nı tanımaq, Allah Taala'ya ibadət etmək üçün. Necə ki, Allah Subhanahu wa Taala mübarək kitabında da bu barədə buyurur ki, həqiqətən də mən cinləri və insanları yalnız mənə ibadət etmək üçün yaratmışam. Yəni, məqsəd budur. İnsanların xəlq olmasında, cinlərin xəlq olmasında məqsəd Allah Subhanahu wa Taala ibadət etməkdir. İbadət də ki, Allah-u Teala'nın bizə əmr etdiyi şəkildə olmalıdır. Allah-u Teala'nın əmr etdiyi, bizə buyurduğu şəkildə. Necə ki, Allah Rasulü o ibadətin formasını və şəkilini bizə göstərir və bizə öyrədir. Və o ibadət də o cürlə olmalıdır. Yəni, sənin istədiyin şəkildə, yəni, mən bu cürlə ibadət etmək istəyirəm. Yəni, o cürlə yox. Necə ki, Allah və Rasulü əmr edibsə, Allah-u Teala'ya o cürlə də ibadət etmək lazımdır. Və əlhamdülillə ki, bütün peyğəmbərlərin göndərilməsində məqsəd, göndərilməsində səbəb elə bu idi. Lə iləhə illallah kəlməsini insanlara aşılamaq, onları öyrətmək, onları Allahdan qeyri ibadət olan bütün ilahları, bütləri tərk etmək və yalnız Allah-u Teala ibadət etməyə yönəlmək. Yəni, peyğəmbərlərin göndərilməsində ən böyük uca məqsəd bu idi, qayə bu idi. Elhamdülillah ki, Allah Subhanahu wa Taala, dəyərli qardaşlarım, hər birimizə bu dünyada müəyyən bir ömür, həyat bəxş edib. Və Allah Subhanahu Taala hər birimizə müəyyən bir vaxt verib bu həyatda. Ona görə də hər bir insan bu ömrünü sürəcək və ömrünü də tamamlayacaq. Sadəcə, kimisi bu həyatını, bu ömrünü xeyirli işlər, salih əməllər etməklə və öz dəftərini, yəni sağ tərəf dəftərini xeyirli əməllərlə doldurmaqla məşğul olacaq. Kimisə isə yalnız və yalnız günahlarla doldurmaqla məşğul olacaq. Və necə ki, Allah Subhanahu wa Taala mübarək kitabında buyurur ki, Fatir surəsində onlara deyiləcək ki, məgər orada sizə düşünəcək kimsənin düşünə biləcəyi qədər uzun ömür vermədi kimi Allah Taala buyurur. Allah Subhanahu wa Taala bu ayətdə məgər orada sizə düşünəcək kimsənin düşünə biləcəyi qədər uzun ömür verilmədimi? Allah Taala buyurur ki, bu həyatda insana Allah Taala elə bir ömür, elə bir vaxt bəxş edir ki, o insan o vaxtı ərzində o Allah Taala'nın ona verdiyi o ömrü ərzində düşünsün, ibrət alsın. Və Allah Subhanahu wa Taala onun üçün tövbə qapılarını da açıb qoyur. Ta ölən bir günə kimi ruh boğazdan çıxana kimi tövbə qapıları açıq. Və Allah Taala hər bir insana dəvətçilər göndərir ki, onu Allahın əmrlərini xatırlatsınlar, Allah Taala'ya ibadət etməyini xatırlatsınlar və yaxud da cəhənnəmdə ibadət etməyənləri, Allahın əmrlərini qarşı çıxanları başlarına nə gələcək,
onları nə gözləyir. Bunları da xəbərdar etmək üçün Allah Taala dəvətçilər göndərir. Ona görə də Allah Taala insana yer üzündə elə bir ömür bəxş edir ki, o ömrü boyu eşidir haqq olan kəlməni. Ki, qiyamət günü Allah Taala bir bəhanə, bir üzr gətirməsin. Və sonra Allah Taala buyurur ki, sizə qorxudub xəbərdar edən gəlmişdir. Yəni, xəbərdar edən peyğəmbərlər və yaxud da dəvətçilər gəlmişdir. Elə isə dadın əzabı zalimlara bir kömək edən olmaz. Bu ayətin təfsirində dəyərli qardaşlarım İbn Abbasdır, İkrimədir və s. sahabələrdən varid olub ki, onlar deyərdilər ki, yəni məgər orada sizə düşünə biləcək kimsənin düşünə biləcəyi qədər uzun ömür vermədikmi? Yəni burada 60 il ömür deyilir və yaxud da başqa rəvayətlərdə gəlib ki, 40 il. Yəni artıq elə bir yaşdır ki, insan o yaşda hər bir şey götür-qoy eləyə bilir, düşünə bilir, qavraya bilir. Və yaxud da bəzi rəvayətlərdə gəlib ki, burada həddi buluğa çatmaqdan gedir söhbət. Yəni, insanın həddi buluğa çatması ilə artıq o mükəlləfdir ibadət etməyə Rəbbinə. Rəbbinə ibadət etməyə. Və həmçində sələflər söyləyirlər ki, bu ayə qınaqdır. Allah Subhanahu Taala bu ayət ilə insanları qınayır. Yəni, Allah Taala sənə bu həyatda ömür bəxş edib, sənə vaxt verib, 50 il, 60 il yaşamısan, ya, lakin birci dəfə olsun Rəbbinin qarşısında əyilməmsən, ona ibadət etməmsən. Ona görə də Allah Taala o tövbə qapıları sənin üçün açıb ki, sən hər bir zaman o günahdan qaydasan, Rəbbinə tövbə edəsən, iman gətirəsən Allah Taalaya. Ona görə də Allah Taalanın bəxş etdiyi ki, insana ömür var, o vaxt var, ən dəyərli, ən qiymətli bir şeydir. Bizi ki, İbn Qeym Rahmanullah deyir ki, vaxtı zayi etmək insan üçün ölümdən betərdir. Vaxtı zayi etmək insan üçün ölümdən betərdir. Çünki vaxtı zayi etməkdir səni Allahdan və həmçində ahirət diyarından ayırır, deyir. İnsan vaxtını itirməklə, boş-boş şeylərə sərf etməklə və sonra buyurur ki, ölüm isə səni yalnız dünya və onun əhlindən ayırır. Ona görə də insan Allah Taalanın ona verdiyi o vaxtı dəyərləndirməlidir, qiymətləndirməlidir. Ona görə Allah Taala buyurur ki, yəni hər bir insanın düşünə biləcəyi bir vaxtı sənə vermişik. Ki, sən insan düşünəsən, fikirləşəsən ki, mən bu dünyaya niyə gəlmişəm? Rəbbimin qarşısında ibadət etməliyəm, ona əyilməliyəm, ona səcdə etməliyəm. Və həmçində burada deyilir ki, Allah Subhanahu Taala bir insana elə bir ömür verir ki, bu ömür ərzində insan düşünə bilsin ki, qiyamət günü də Allah Taalana gətirəcək bir bəhanəsi qalmasın, üzrü qalmasın ki, mənim xəbərim yox idi və yaxud da eşitməmişdi. Ona görə də görürsən ki, çox vaxtı insanlar ölüm anında olanda artıq əhlindən, yanındakilərdən xahiş edirlər ki, bizim üçün Allah yolunda sədəqə verin və yaxud da mənim malımdan, mülkümdən filan kəsə verir. Yəni, ölüm anında bilir ki, artıq xəstəlik gəlib, öləcək. Başlayır o vaxtı yaxşı işlər görmək. Necə ki, Allah Taala buyurur ki, ey iman gətirənlər, nədir mallarınız, nə övladlarınız sizi Allahı zikir etməkdən yayındırmasın, deyir. Bunu edənlər ziyana uğrayanlardır. Sizlərdən birinədir ölüm gəlib çatdığı zaman o belə deyəcək, ey Rəbbim, mənə biraz möhlət ver ki, sədəqə verib əməli salihlərdən olun. Subhanallah. Yəni, ölüm anında Allah Taala xəbər verir ki, o insanların halıdır. Deyəcəklər ki, ya Rəbbim, mənə biraz möhlət ver ki, sənin yolunda sərf edənlərdən, sədəqə verənlərdə olun. Və yaxud da bu xəstəliyim sağalsın, Allah üçün qurban kəsəcəm, kasıblara paylayacaq, nə bilim, namaz qılacaq, ibadət həccə gedəcəm. Bunlar hamısı insanın ölüm anında verdiyi vəhdlərdir, sözlərdir. Sonra Allah Taala buyurur ki, yəni, sədəqə verib əməli salihlərdən olun deməmişdən əvvəl sizə verdiyimiz ruzidən xərcləyindir. Allah Taala əcəli çatmışlara əsla möhlət verməz. Əsla möhlət verməz. Onun görə Allah Taala sənə bu həyatda düşünə biləcək qədər bir ömür verir ki, sən düşünəsən. Oturub
papağı qoyub qabağa, necə belə deyirlər. Düşünürsən ki, subhanallah, mən məgər gəlmişəm bu dünyaya ilə yeyim, içim, günahlarla məşğul ol, bu ilə kifayət bitəcək hər bir şey. Xeyr, əsla. Əksinə, sən bu dünyada nə edirsənsə, qiyamət günü onların qarşısını görəcəksin, əvəzini görəcəksin. Ona görə də deyilir, hər şey sənin sonda necə ölməyindəndir, asılıdır. Sənin necə ölməyindən asılıdır. Yəni, əməllər sonluğuna görə hesablanır. İnsan 40 yaşında da, 50 yaşında da, 60 yaşında da görürsən ki, Allah Subhanahu wa Taala hidayət verir. Hidayət verir ona. Nə qədər insanlar olub ki, Allah Taala elə bir yaşda onlara hidayət verib ki, o yaşdan sonra müəyyən bir alim səviyyəsinə gəlib çatıblar. Ümmətə nə qədər faydaları deyil. Və necə ki, burada deyilir ki, əməllər de sonluqla ölçülür və əsas da deyil budur. Hədisdə qeyd olunduğu kimi Allah Rasulü buyurur ki, Allahdan başqa ibadə layiq haqq ilah olmayan, Allaha and olsun ki, sizlərdəndir biri cənnət əhlinin əməli ilə əməl edər və onunla cənnət arasında bir arşınlıq, bir qarış bir məsafə qalarkən, kitabda olan, yəni qədərdə lövh-i məhfuzda olan qədər onun əleyhinə irəli keçər və o cəhənnəm əhlinin əməli ilə əməl edib cəhənnəmə düşər. Sonra Allah Rasulü əksini deyir. Buyurur ki, həmçin sizdən biri də ola bilər ki, cəhənnəm əhlinin əməli ilə əməl etsin. Yəni, ömrü boyu pis işlərlə məşğul olsun. Lakin sonda cəhənnəm ilə deyir, onun arasında bir arşın, bir qarış bir məsafə qalmışkən, kitabda olan qədər onun leyhinə irəli keçər və o cənnət əhlinin əməli ilə əməl edib cənnətə girər. Yəni, son əməli salih bir iş görməklə Allah Subhanahu wa Taala onu bağışlayar. Necə ki, bu hədisdə buyurur ki, hər kimindir Allah rızası üçün son kəlməsi Lə iləh illallah deyərkən əməli deyil, bununla möhürlənərsə. Lə iləh illallah dedi və bununla da dünyasını dəyişdi, o insan deyil, cənnətə girər. Hər kimdə Allah rızası üçün bir gün oruç tutar və əməli onunla möhürlənərsə, yəni o oruclu ikən dünyasını dəyişərsə cənnətə girər, hər kimdə Allah rızası üçün bir sədəqə verir və əməli onunla möhürlənərsə, o insan deyil, cənnətə girər. Ona görə sələflər həmişə onlara verilən o vaxtı, o ömrü dəyərləndirərdilər, qiymətləndirərdilər. Gecələrini ibadətlə keçirsələr də belə, gündüzləri oruç tutsaydılar da belə, bu qədər ibadətlərlə məşğul olmağına baxmayaraq, o hər bir anı, Allah-u Teala'nın bəxş etdiyi ömrü gözəl bir şəkildə istifadə etməyə çalışar Allah üçün. Ona görə də deyir ki, onlardan elə olurdu ki, 40 yaşa çatdıqda artıq 40 yaşdan sonra salih əməlləri daha çoxalardır. Yəni, daha çox eləyərdir. Hətta onlardan bəziləri dua edərək deyərdir ki, Ya Rəbbim, mənim həyatımın ən yaxşı hissəsini, ən xeyirli hissəsini ömrümün sonuna et. Ya Rəbbim, mənim həyatımın ən yaxşı hissəsini və ən xeyirli hissəsini ömrümün sonuna et və həmçində əməllərimin də ən xeyirlisini ömrümün sonunda edilən əməllər et. Bunu görə 40 yaşı ötürdüsə, onlar ibadədə daha çox həris olurlar, daha çox bağlanır və həmçində burada deyilir ki, yaşlı olan insanlar, yaşlı olan müsəlmanlar daha çox özlərini ibadətə həsr etməlidir, daha çox ibadətə bağlanmalıdır. Çünki insan yaşlandıqca o ölümə daha tez yaxınlaşır. Nəinki o cavan, düzdür. Cavan da dünyasını dəyişir, amma ümumi olaraq deyilir bu. Ona görə yaşlı insanlar çalışmalıdır ki, daha çox həris olsunlar ibadətlərdə, daha çox ibadətləri çoxalsınlar. Sünnətləri yerinə yetirsinlər, zikirlərə fikir versinlər, dualara əlaqsız fikir verməlidirlər. Və necə ki, qeyd olunur ki, hətta görürsən ki, sələflər qeyd edirlər ki, insanın həyatı boyu günahlarla məşğul olması, günahların içərisində batması, görürsən ki, onun bir ölümünün yəni sonunda belə, onun üçün pis qutarmasına, necə ki, deyir ki, onlarındır pis əməlləri bir cəza olaraq onlarla gözəl sonluq arasına girir. Yəni, onlarla gözəl sonluğunun arasına girir. Hətta burada misallar da gətirir ki, nə qədər olub ki, ölüm anında olan bir insana
Lə iləhə illallah kəlməsini təlqin etmişik ki, lə iləhə illallah desin, deyib ki, demək istəmirəm və yaxud da eşitmirəm. Deyib ki, ona tövbə elə, Allahdan qorx, deyib ki, nə tövbə, mən bu qədər günahlar etmişəm, Allah məqər mənə bağışlayar, elə bu cürə də ölüb gedib. Ona görə də onlar deyir ki, yəni, onların pis əməlləri, pis əməlləri, yəni bu dünyadan yaxşı köçməklərinin qarşısını almışdır. Yəni bu dünyadan xeyir üzərində, salih əməllər üzərində köçməyinin qarşısını almışdır. Ona görə də sələflər söyləyirlər, yəni o pis sonluğun, yəni o cürünə halda ölməyin, yəni Allahı inkar edərək və yaxud da lə iləhə illallah kəlməsini söyləmədən insanın dünyasının dəyişməsinin yəni səbəbləri var. Niyə görə bu belə baş verir? Deyir ki, dünyaya qapanmağına görə, ahirətdən üz döndərdiyinə görə, günahlara cürətlə getdiyinə görə, günah insana güc verir, gəlir və onun qəlbinidir, bürüyür, onun ağlını da hissilir. Bundan sonra da o kimsədir, heç bir nəsiyyət edir, fayda vermir. Yəni, o qədər insan günahlar edir ki, artıq gəlib onu Allahla qorxudanda da görürsən, təsiri olmur. Əksər hallarda ölüm elə o vaxtı gəlir o insanı haqlayır. O günahların üzərində olduğu zaman. Günahların üzərində olduğu zaman. Onu deyilir ki, insan Allah-u Teala'nın bəxş etdiyi ömrü dəyərləndirməli, qiymətləndirməli və Allah-u Teala'nın verdiyi o vaxtı boş yerlərə sərf etməlidir, əksinə ibadətlərə sərf etməlidir. Nə qədər bazarırsanısa daha çox sünnətlər yerinə yetirmək, səhər axşam zikirlərinə fikir vermək, yatmamışdan qabaq zikirlərə və burada dəyərli qardaşlarım, söyləyirlər ki, ən gözəl, yəni insanın günahlarının kəffarəsi üçün ən çox edilən, hansı ki Allah Rasulü ən çox etdiyi zikirlər içərisində əstəğfurullah zikrini çoxalmaqdır. Yəni, ən çox bunun üstündə dururlar alimlər və deyirlər ki, hər bir müsəlman çalışmalıdır ki, dilində hər gün o əstəğfurullah və ətub ilə, əstəğfurullah və ətub ilə zikrini çoxalsın. Ona görə də baxın, görün, Allah Rasulü nə buyurur, subhanallah. Allah Rasulü buyurur ki, dəyərli qardaşlarım, o zikir barəsində deyir ki, kim deyir əməl dəftərinin, yəni qiyamət günü, əməl dəftərinin deyir, onun sevindirməsini istəyirsə, qoy deyir, istiğfarla deyir, dilinin nə etsin, çoxalsın deyir istiğfarı, Allahdan bağışlanmağı. Və həmçinin də bundan sonra söyləyirlər ki, əlhamdülillah zikrini çoxalmaq. Yəni, alimlər deyirlər ki, insanlar həmişə iki nemət arasındadır. Ya günah edir, hər dəfə buna görə Allahdan istiğfar bağışlanma diləyirsən və hər dəfə də Allah-u Teala'dan sənə neymətlər gəlir və bu neymətlərə görə Allah-u Teala'ya nə edirsən? Həm dedirsən, əlhəmdülillah deməklə. Necə ki, gəlib ki, Allah Rasulü buyurur ki, bir kişi əlhəmdülillah kəsiran, yəni Allah-u Teala'da çoxlu sayda həmd olsun deyə bu zikri edirdi. Və Allah Rasulü buyurur ki, həmin o insana ki, mələklərdir, bu kəlmənin deyir, savabını qeyb etməkdə acizdir, qalıblardır. Və Allah subhanahu teala onlara buyurur ki, həmin o mələklərə ki, qulumun dediyi kimi yazındır, onun savabını. Əlhamdülillah kəsiran. Və həmçində əstəğfirullah zikrini etmək, dildə çoxaltmaq lazımdır. Bu, qısa da olsa, əziz qardaşlarım, bir xatırlamaydı. Allah subhanahu teala dua edirəm ki, Allah Teala bu dərslərimizi İslam ümməti üçün, Muhammed ümməti üçün xeyirli, faydalı və bərəkətli dərslərlə etsin. İnşallah dərsimiz sabah olacaq. Allah qoysa kim istəyir iştirak edə bilər. İnşallah yəni bundan sonra kimin nə sualı varsa, yəni verə bilər. Subhanəka Allahumma bihamdik. Əşhədu ən lə iləhə illə əntə əstəğfiruka və ətubu ilayk.